الله أعبد مخلصا له ديني. السلام على رسول الله وبعد. Sonra Şeyh Abdurrazak Hafizahullah'ın Fikul Adiyyatı ve Azkar kitabından geldi çattık ve min azkari nevm, yatmak zikirlerine. Hakikaten de yatmak zikirleri kardeşler azimetli zikirlerdendir ve müstehabdir ki Müslüman her gece yatağına uzandığı zaman Allah Azze ve Celle'ni zikir eylesin. Ve bu hakta hususi zikirler vardı olmuştur sünnede. Onlardan birincisi ayet-el kürsünü okumaktır. Ve ayet-el kürsü okumak, bilirsiniz bu haqda məşhur hədislər vardır olub. Ümumiyyətlə, ayət-i kürsü Quran-ı Kerimdə ən əzəmətli ayələrdən sayılır və sünnədə də bunu dəlalət edən hədislər vardır. Və kim onu oxuyarsa yatağına girəndə Allah Subhanahu wa Taala onu səhərə qədər qoruyar. Yəni, qoruyucu bir mələk göndərər, onu səhərə qədər qoruyar və heç bir şeytan ona yaxınlaşa bilməz. İmam Buxarinin öz səhih əsərində gətirdiyi hədisdə Əbu Hüreyrə radiyallahu anhu buyurur ki, وَكَلَنِي رَسُولُ اللّٰهِ صَلَّى اللّٰهِ وَسَلَّمْ بِحِفْزِ زَكَاتِ الرَّمَضَانِ Allah nebisi sallallahu aleyhi ve sellem məni mükəlləf elədi Ramazan zəkatlarını qorumaq üçün. Abu Hüreyrə deyir. Və Ramazan zəkatlarını qorumaqla mükəlləf elədi, bunları qoruyuram deyir. Və biri gəldi deyir və o zəkatlardan götürmək istədi, mən tutdum bunu. Dedim ki, sən aparacam Allah Rasulun yanına. Və mənə dedi ki, mən möhtac biriyəm, ehtiyaclıyam və mən ailəm var, kasıbam, ehtiyacım var şiddətli dərəcədə və məni burax gedim və mən buraxdım getdi və səhər açıldı, Allah Rasulü mənə gördü, dedi ki, ya Əbə Hüreyrə, mə fəalə əsirük əlbərihə, dünən sənin əsirin neynədi, yəni nə dedi? Dedim ki, ya Rasulullah, ehtiyacdan şikayətləndi, ailəsinin çətinliyindən şikayətləndi və mən də rəhmətimdən dolayı buraxdım getdi. Dedi ki, əmmə innahu qad kəzəbəkə və səyəud. O sən yalan deyib, ey Əbu Hüreyrə, gələcək. Yenə gələcək. Və bildim ki, Allah Rasulü deyirsə ki, gələcək, deməli gələcək. Və oturdum deyə gözlədim yenə. Həmin o zəkatları qoruyurdum. Və yenə bu gəldi zəkatlardan götürməyə, Ramazan zəkatından götürməyə. Yenə tutdum bunu. Dedim, artıq bu üç oldu. Artıq səni aparacam Allah Rasulun yanına. Mənə dedi ki, məni burax, sənə elə bir kəlimə öyrədəcəm ki, Allah onunla sənə fayda verəcək. Dedim ki, nədir olar? Dedi, yatağına girdiyin zaman ayət-əl kürsünü oxu, sonuna qədər. Allahu la ilahe illa huvəl hayyul qayyum ayəsini sonuna qədər oxu. Hətta ayəni tamamla. Və belə etsən, Allah qoruyucu bir mələk göndərəcək, səni səhərə qədər qoruyacaq, heç bir şeytan sənə yaxınlaşmayacaq. Mən deyir, bunu buraxdım. Və gəldim Allah Rasulun yanına, yenə Allah Rasulun dedi ki, sənin əsirin yenə nə dedi dünənləri? Dedim ki, ya Rasulullah, o iddia elədi ki, bəs məni burax, sənə bir kəlimə öyrədəcəm ki, o kəlimə sənə fayda verəcək Allah yanında. Və mən də buraxdım deyir, mənə dedi ki, yatağına uzandığın zaman ayət-el kürsünü oxu, sonuna qədər Allah səni qoruyan bir mələk göndərəcək, səhərə qədər səni qoruyacaq, heç bir şeytan sənə yaxınlaşmayacaq. Və dedi ki, Allah Rasulü dedi ki, əmmə innəhu qad sadəqəkə və huvə kəzub. Özü yalancı olduğu halda sənə dediyi doğrudur. Bil ki, deyir, bildinmi ey Əbu Hüreyrə, o üç gündür danışdığın şəxs kimdir? Ey Əbu Hüreyrə, bildin mi o üç gündür danışdığın şəxs kimdir, tutduğun şəxs kimdir? Dedim ki, xeyr, Allah Rasulü. Dedi ki, zəlikə şeytan, o şeytan idi. Yəni, bu hədis çox fəzilətli bir hədisdir, qardaşlar. Birincisi, ayət-el kürsünün fəzilətini göstərir. Onun əzəmətli faydasını göstərir ki, insanı şeytanın şərindən səhərə qədər qoruyur. Və sən yatırsan yataqda, heç sənə xəbərin yoxdur, amma Allah da səni qoruyur. Qoruyucu mələk göndərir, səhərə qədər səni şeytanın şərindən qoruyur. Ona görə kim onu oxuyarsa və Allah ona kifayət eləyər. Və çünki ayət-el kürsüdə Allah Azəbə Cəllənin 5 dənə gözəl isimləri keçir o ayədə. Və həmçinin
əzəmətli mənaları var o ayənin. Ona görə ayətül kürsü Quran-ı Kerimdə ən əzəmətli ayədir. Ayətül kürsü. Və sahabə deyir ki, Allah Rasulü soruşdum ki, ey Allah Rasulü, Quran-ı Kerimdə ən əzəmətli ayə hansıdır dedi ayətül kürsü. Allahu la ilahe illa huvel hayyul qayyum. O cəhətdən də müstəhəbdir ki, insan həmçinin yatağına girən zaman Kafirin surəsini oxusun. Və oxuduğu bu surə ən sonuncu zikri olsun. Ən sonuncu zikri olsun Kafirin surəsi. Niyə görə? Çünki Kafirin surəsi insan oxuyarsa şirkdən bəraətli olar. Şirkdən daima uzaq olar. Və sonuncu olaraq bu zikri bu surəni oxuyub yatarsa insan ölərsə şirkdən bəraətdə olaraq ölmüş olar. Tövhid üzərində ölmüş olar. İmam Əhməd ibn Həmbəlin Müsnəddə rəvayət etdiyi hədisdə Allah Rəsulü deyir ki, sahabiyə deyir ki, yatdığın zaman Qul ya eyyuhel kafirin surəsini oxu. Onu tamamla, sonra yat. Fe innaha beratun min eşrik. Çünki bu surə səni şirkdən bəraətli eləyəcək. Yəni uzaq tutacaq səni. Yəni bu hədis də həmçinin Kafirin surəsinin fəzilətini göstərir və yatan zaman onu zikr eləməyin fəzilətini göstərir. Ona görə qardaşlar, yatmaq zikirləri müstəhəbdir, həmçinin sünnədəndir. Allah Nəbisi sallallahu əleyhi və səlləm sağ böyrü üstə uzanardı və Allahı zikr edərdi yatanda da. Və həmçinin Allah Rasulu sübh namazının sünnəsini də Kafirun və İxlas surəsi ilə başlayardı. Və gecənin sonunu bu surə ilə tamamlayar və sübh namazının da, fəcrin də sünnəsini birinci rəkatında Kafirun, ikinci rəkatında da İxlas surəsi ilə oxuyardı, başlayardı. Və sabahı da tövhidlə başlayıb açardı. Şirkdən bəraətli olmaqla. O cəhətdən də, yəni, çalışın ki, inşallah yatmaq zikirlərində də qəflətdə qalmayın. İnşallah ki, gələcək yenə yatmaq zikirlərinin ardı gələcək. Fəsil uzundur. Sonra başqa hansı zikirlər var, hansı surələrdən ayələr oxunacaq. Onlar da gələndə qeyd ediləcək inşallah. Subhanakallahumma bihamdik, əşhadu an la ilaha illa ent, əstəğfiruka və etubu ilayk.